Allah'ın salamı olsun sizinle, gününüz mübarek olsun. Bize Allah'ın varlığını necə izah edə bilərsiniz? Salamu aleyküm. Bütün müsəlmanların cuması təbrik edirəm inşallah. Cumalarınız xeyri, bərəkət olsun inşallah. Allah'ın izniyle, Allah'ın varlığını necə deyim, en azından Rəbbim izin verir ki, durmuşuq, varlıq. Mən dünyaya gəlməmiş, nə bilirdim mən olacağım. Amma Allah'ın böyülüyünə, Allah bizi bugün yaradıb. Allah'ın böyülüyünə şükür. Hara baxırıqsa, Allah'ı görürük. Bizi də hər birə, Allah hadşahına da rəhmət eləsin. Hadşahinin gözəl bir sözü vardı. Allah Allah inşallah yerin cənnət eləsin. Hadşahinin gözəl bir sözü var. Deyirdi ki, o dünyaya biz gedərkən, elə bir dəcək ki, Rəbbimin işi gücü yox imiş. Elə bizi ilə imiş. Ona görə biz Allah'ın böyülüyünə şükür ki, yani izin verdi, bugün gəldi bura. Bu cuma namazına gəldi inşallah. Cuma namazı kılır inşallah. Allah namazlarımızı qəbul eləsin. Allah günahlarımızı bağışlasın qardaş. Vallahi Allah'ın varlığını, Allah'ın böyülüyünə şükür. Allah şükür, hara baxsın Rəbbimindir. Hətta mən öz canımız da Rəbbimizindir. Heç bir şey bizim deyil. Ölüm haqdır. Yani biz öləcəyik. Bizim inşallah əbədi yerimizi Allah xeyri qərar versin. İnşallah necə deyim, qardaş. Vallahi siz gözəl suallar verirsiniz hər zaman. Allah təala sizin ömrünüzə bərəkət versin. Mən bütün müsəlmanlar arzum olur ki, bütün müsəlman qardaşlar arzum olur ki, hər zaman Allah təala ibadət nəsib eləsin. Allah təala bizi əhl-beytdən, namazdan, Qurandan ayrı salmasın. Allah təala da bu alimlərimizə xeyirli, bərəkətli ömür qərar versin inşallah. Qardaş, gözəl şeydir. Vallahi yenə də deyirəm ki, Allahın varlığı yəni hər an surətini görürük. Allah razı olsun. Allah qəbul eləsin. Allahın mübarək olsun. Sağ olun. Salamun aleyküm. Tüm müminlerin cüməsi mübarək olsun. Xeyri bərəkət olsun inşallah. Allah'ın varlığın hər bir şeyinə, yəni istədiyiniz bir şeyi gözətsəz, onu izah eləməyə, yəni müminlər bacarar. Adi torpağına, məsələn, torpağa bir toxum düşür, fərqli-fərqli meyvələr yetişir, amma məsələn, kökü bir yerdə. Məsələn, insanın bütün əzaları ilə, məsələn, bir fəqərəmiz, o düz olsaydı, yani insan yaşayalım, gör Rəbbim o kadar yani bizim bütün rahat şeyleri fikirləşib ki, məsələn, barmaqlarımızın bir neçə yerə qatlanmaları, yaxşı bir şey yaxşımaqları diyor. Yağan yağış, məsələn. Allah'ın rəhməti deyil, Allah'ın bərəkəti deyil. Yani o, belə deyək də, olmasa insanlar məhvolar. Məsələn, hava, oksijen. Məsələn, Allah Taala kainatı yaradıb, yerə bənzər bir çox planetlər var. Məsələn, oksijen yoxdur orada. İnsan orada yaşaya bilməz. Yeri Rəbbim insan üçün yaşamağına, yəni kifayət qədər həm bol nemətlər, bol ruzilər, insanı da, yəni belə deyim də, bir gözlə fikirləşmək olmaz. Çünki bir göz görmək bucağı dərəcəsi azalır. İki göz verir Rəbbim, məsələn, görmə dərəcəmiz çoxdur. Məsələn, boynumuz fırlanmağı, onun da özü bir nimətdir. Yəni, necə deyim, hətta qanımızdakı molekullara qədər hamısı Rəbbimin varlığın bizə, yəni, subutu, yəni, baxır necə baxmaq lazımdır. Yəni, mömin, bəli, hər şeyə baxır, Rəbbimi görür. Çünki bilirik ki, bu şeyləri yaradan Rəbbimdir. Çünki ondan başqa heç kim, heç nə qadir deyil. Yəni, nəsə yaratmağa. Bütün yenə müminlərin cüməsi mübarək olsun. Çox sağ olun bu gözəl suallar üçün, hazırladığınız reportajlar üçün. Allah sizdən razı olsun. Allah imanımızı kamil eləsin inşallah. Allah dünyada, ahirətdə bizi iflasa uğrayanlardan eləməsin inşallah. Var olun qardaşlar. Allahın salamı olsun. Sizə cümə gününüz mübarək olsun. Bugünkü cümə sorğumuz Allah'ın varlığını bize necə ispat edə bilərsiniz? Allah'ın varlığı, mesela ben bu arada savadım yoktur. Diyor, her şey bilirim beynimde. Allah. Birinci Allah Teala Kur'an'ı nazil ediyor. Sonra bu her şeyi, göğü, yeri, kış, yağış, kar, yuxu, nə bilim, ay, güneş. Bunlar hamısı Allah'ın varlığıdır da. Her gün namaz, nə bilim, hürmet, böyük, kiçik, bunlar hamısı Allah'ın koyduğu kanunlardır da. Benim bilim belədir de, ben belə savadıma görə belə bilirəm. Allah razı olsun, teşekkür ederim. Bəli. Həmzən, siz
Salam mələkim, bütün müminlərim, cümə günüm təbrik edirəm. Çox mübarək olsun. Allahın gözəlliyin varlığını, Allahın nə qədər mərhəmətli, nə qədər bir gözəl Allah olduğunu, yəni biz hər bir, necə deyərlər, anımızda, həyatımızın hər bir anında onu hiss edirik, yəni bilirik. Necə deyərlər, yəni ki, hər bir şey mərhəmətli Allahın yanındadır, Allahın əlindədir, yəni necə onun mərhəmətli, necə bir gözəl Allah olduğunu ki, insanlar var ki, necə deyərlər, heç Allahı təsdiq eləmir, ibadət eləmir, amma Allah onların rüzisini də, sağlığını da verir, ömrünü də verir. Yəni, gör necə bir mərhəmətli, gözəl Allahımız var ki, Allah onu tanımayanlara da hətta mərhəmət edir, sağlıq nəsib edir. Çox sağ olun. Allah sizi də var eləsin. Allah razı olsun. Təşəkkür edirəm. Başlayaq. Allahın salam. Bu mən. Allah sizi sidirə də hər şey bizənə verib onu yürütməli yordu. Kumsu, zəkat da bunları hamı verməli bizə verib. Allahın varlığı hamısı can sağlığı çələmətçilə qorsun. Allah da bizi yaradı bunu da ne bize buyurup bunu rica eylemeliyiz. Orucu, hukuku, zekatı bunları hem vermeliyiz. Sağ ol canım. Allah razı olsun. Hemzan çok sağ ol. Allahın salamı olsun sizə, Əmizan. Cümə gününüz mübarək olsun. Allahın varlığını bizə necə izah edə bilərsiniz? Allahın varlığı odur ki, Allah bizi xalq eləyir, onu tanıyır, ona görə ibadət eləyir. Hər şey bizim rüzumuzu yetirəndir. Allah razı olsun, təşəkkür edirik. Əmizan, Allah'ın varlığını bize necə izah edə bilərsiniz? Hər vaxtınız xeyir, cümə gününüz mübarək. Allah'ın varlığı ondan ibarətdir ki, Allah təala insanı xalq eləyib. Bu xalq eləyəndən sonra da bütün kainatı Allah təala xalq eləyib. Çətinə düşəndə heç kimi yadımıza gətirə bilmirik. Allahımızı yada salır ki, ya Allah sən bizə kömək elə, o dövrdə də bizə köməkli gəlir. Ona görə Allah Taala'nın varlığı onda biz hiss edirik ki, vahiddir, xalq eləyib və kömək eləyən Allahdır. Allah razı olsun, təşəkkür edirəm. Allahın salamı olsun sizə, cümə gününüz mübarək olsun əmcan. Allah razı olsun sizlərdən də, Allah sizlərin də cümə gününüz mübarək olsun. Allah xalqımıza, elimizə, obamıza heç zəval verməsin. Allah Teala bu dini, bu əhl-i beytlə həm rəy, həm bir fikir olmağı bizlərdən heç əlimizdən almasın. Allah köməyiz olsun. Çox sağ olun, Allah razı olsun. Həmin sualımız, Allahın varlığını bizə necə sübut eləyə bilərsiniz, izah eləyə bilərsiniz daha doğrusu? Valla onun bizim mən elə dediyim kimi elə ilmi sahibi deyiləm, köhnə kişilərdən danışdıqlarından bir də bir əlimə bir dənə bir yazı keçmişdi vaxtı ilə. İrəvan seminariyasında bir şəriət dərsidir. Keçən bir adamın elə bir konspekt dəftəri keçmişdi orada. Allahın varlığını təsdiq eləməkdən ötəri deyir, soruşur ki, deyir, mən deyirəm Allah birdir. Digəri deyir ki, xeyr, Allah bir dəyəli, ikidir. Yəni, kəsəsi budur ki, Allah Taala əgər olmasaydı, bütün bu kainat olmazdı. Mənim beynim onu təsdiq edir, şuurum onu təsdiq edir ki, bu küllü kainatı xəlq eləyən bir varlıq var. Onu da, onun da adı bizim dilimizdə Allahdır. Vəssalam, da bax, ən kəsə belə deyək, da məhsəncə. Allahı, yəni, Allah olmasa, bu gedişat tamamilə alt üst olar. Mən onu təsəvvürümə gətirə bilmirəm ki, Allah olmasa dünyada nələr baş verə bilər.
Allah razı olsun. Cümlemizden. Cümlemizden. Allah razı olsun. Sağ olun. Allah'ın selamı olsun size. Cümle gününüz mübarek sizin olsun. Allah size de can sağlığı versin. Allah razı olsun. Çok sağ olun. Hayırlı olsun. Bu dünya Allah diyende, yani Allah bir şeyir ki bu dünya ve ahiret dünyası. Ebedi dünya var. Ondan alava en birinci Allah'ın alametleri odur ki bize 124 min peygamber gönderiyor. Çağırda məsimləri gönül pəncəli alab. Onlar hamısı onun sübütüdür. Quran-ı kərimi nazil edib. 4 bundan alıb, yəni 3 dənə kitab, Zəbur, Tövrat, İncil. Sonuncu, axırıncı kitabımız Quran-ı kərimdir ki, o da ta ahirətə qədər. Bu elə bundan böyük sübüt nə ola bilər? Allahın sübütü odur ki, biz öz üzümüzü, birincidir Allah deyir ki, sən özünün dünyaya gəldiyini və getdiyini yada salsan, bilərsən ki, sən haradan gəlmişsən, sən kimsən, nəkir. Saysızdır, milyonlarla, milyardla da saysa qutara bilməz. Hər şey mücizədir, hər şey ibrətdir. Amma başa düşən üçün Allah, başa düşənləri, o da ki, nədən asıldır? Allah deyir ki, mən Quran-ı kərimdə deyir. Mən deyir, ey cinlər və insanlar, siz yarattım ki, siz nə eləyəsiniz, mənə ibadət eləyəsiniz. Amma sizin çoxunuzu isə cəhənnəm üçün yaratmışam. O cəhənnəm ki, yaradanlardır ki, Peyğəmbər Quran oxuyanda ona gülürlər, məsxərə qoyurlar və s. Amma deyir, onlardan sən müjdə ver ki, onlara, onlar sən Quran oxuyanda qorxurlar, titrirlər, həyəcan keçirirlər. Onlara bu yandan, bu indidən onlara müjdə ver ki, siz beşdinin sakinləri siz olacaqsınız. Nə qədər sayısa qıtaran deyil, hər yuxarı baxsa Allah. Yeddi qat göyə, yeddi qat göyə, günəş, ay, ulduz, hərəkətləri falan. Saynaq sayısızdır. Allah sizdən razı olsun, var olasınız. İkinci cavanları Allah qorusun ki, və belə müqəddəs işlərə siz qatırsınız. İnşallah Allah sizi də istədiyinizə nail edər. Var olasınız. Allah razı olsun. Təşəkkür edirik. Sağ olun, sizi var olasınız. Sağlıq, siz necə? Salamun aleykum. Adı cüməniz mübarək olsun. İnşallah razı olsun. Bugünkü sualımız Allahın varlığını bizə necə izah edə bilərsiniz? İlk öncə sizi, bizi izləyən dəyərli tamaşaçılarımızı salamlayıram. Bildiyimiz kimi bugün həm də Şaban ayının Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləmə nisbəti verilən ayın ilk cüməsindəyik, cümə gününüz mübarək olsun. Allah bu gözəl, əzəmətli günləri və mövlud həftəsindəyik İmam Hüseyin əleyhissalamın, Qəməri Muniri Bəni Haşim Həzrəti Əbəlfəzl Əbbasın və ilə bugün də İmam Zeynül Abidin, 4-cü imamımızın mövlud günüdür. Mən bu gözəl mövlud günləri münasibəti ilə bütün Əhl-i Beyt sevərləri, siz əzizləri, başda zəmana imamı, ağamız İmam Zaman əleyhissalam olmaqla təbrik edirəm. Suala gəldikdə, sual biraz geniş, belə deyək, əhatəli cavab istəyir, amma biz azana az qaldığından, vaxtın azlığından qısa lakonik çalışarıq bildirək. Burada, belə deyək də, ayə və hədisə varmadan, əqli, məntiqi, rasional cavablar daha qısa, konkret olmalıdır. Elə ilk fikrimə gələn budur ki, kainatın varlığı elə uca Rəbbimizin varlığının elə ən bariz izahı və isbatıdır. Bunun üçün kiçik bir tarixdə olmuş bir, keçmiş bir hadisə var. Deməli, fizika, bu elm adətən toxunma, hiss etmə vasitəsindən olan bir şeyləri qəbul edir. Bəzən o ateist və deist olan insanlar görürsən ki, adətən gözün gördüyü, nəyi göz görürsə onu qəbul edir. Amma gəlin səmimi etiraf edək ki, indi bizi elməhli insanlar, ziyalı insanlar da izləyir, elmlə məşğul olanlar.
Bu günləri 21-ci əsr kompüter texnologiya, mobil rabitə, sivilizasiya əsri olmasına baxmayaraq, elmin fiziksel olarak, fiziki baxımından çərçiviyə sığmadığı nələrisə etiraf etdiyi var. Yəni, fiziksel qanunlar yalnız o ölçülərə, o parametrlərə, o çərçiviyə sığan nələrsə izah edir. Məsələn, bir gözün gördüyü var, bir əqlin dərk etdiyi məsələn. İnsan gözü ilə bir şeyi görəndə başqa bir qənaətə gələ bilər. Amma əql və məntiq, rasional o artıq elmin onu belə deyək də tam izah edə bilmədiyi tərəflərini şuurlu varlıq olduğundan başqa cür izah edə bilər. Məsələn, adicə günəşə ilk hamımız elə sizə də biz izləyənlərə də sual verinəm. Tam dəqiqliyinlə biz ona baxa bilmirik. Amma baxanda necə görürük? Əksəriyyətimiz deyər sarıdır, nə bilim, biraz qırmızıya çalır və s. Amma bu günləri dəqiqliyinlə izah edilir ki, o ağdır, nurundan, şuurun, şuanın nəticəsindən məsələn sarıb. Başqa bir misal örnək gətirək ki, bir çox şeylər var ki, məsələn, mən deyirəm ki, səni çox istəyirəm. Məsələn, məcazi eşqilərdə mən aşıqam, səni sevirəm və s. İndi gəlin görək, bir fiziki bir cihazla sevginin qədərini, onun həcmini biz ortaya qoya bilərikmi? Məsələn, bəzən görsən, o sevənlər bu misalları ona görə verirəm. Adətən bu gənclərin psixologiyasında bu biraz çox soru kimi formalaşıb. Məsələn, oğlan qıza deyir ki, mən səni çox istəyirəm. Bu ilkin mərhələlərdə olur. Qız deyir, yox, mən çox sevirəm. Bu deyir, məsələn də necə sürdür? İndi hərəsinin bir ispat tərzi ola bilər. Amma indi qısa, konkret, heç biri ortaya qoya bilməz. Çünki onu ölçəcək bir şikalanı göstərəcək, bir o parametrləri ölçəcək, bir fiziki, bir elmin kəşf etdiyi bir cihaz yoxdur. Və onu ona görə qeyd etdim ki, yəni hər şeyi mənə elmdən izah et, mənə ispat et, fiziki qanunlara əsaslanaraq bu belə deyil. Məsələn, iki nəfər mübahisə edir, biri kainatı misal gətirir, neynir ki, o qəbul etmir, deyir, bu sənin fərzi yöndür, sən fərz eləyirsən ki, belə bir şey var, onu özündən uyduraraq, ona forma verərək qəbul etmirsən, əslində belə bir şey yoxdur. Deməli, çox danışırlar, bunu ispatlaya bilmir, bu gedir, yatır, amma bu inancılı insan Allahın varlığını bilir, var. Bu əyləşir, birdən kainatın bir tablosun çəkir. Çünki kainat yenilməz qüvvət qüdrət sahibi olan Ulu Tanrının varlığının ən böyük ispatıdır və onu izah etmək üçün kainatdan ağacından tutmur, çiçeyinə, böcəyinə qədər sən Allahın varlığını onunla izah edə bilərsən. Bu bir maketini çəkir, qoyur, gedir, yatır. Bu yoldaş o ki, Allahı qəbul eləmir, ondan tez oynar. Bu oyanında deyir, bunu kim qoyub bura? Evdə də iki nəfərdir. Bunlardan başqa bir kəs yox. Bu deyir, elə mən də səndən getdim, yatdım. Yəni ki, deyir, necə yəni, mən səndən qabaq gedib yatmışam. Üçüncü bir adam da burada yox. Bunu çəkin, qoysun, sən deyir, elə yatdım, durdum, gördüm üstündə də, sən məndən qabaq durmuşsan. Deyir, axı, bunu bir çəkən olmasa, rəssam olmasa, bu necə öz-özün ola bilər? Bu deyir ki, sən kainatın şəklində bir yaradıcı, müəllif, rəssam, dizayner axtarmağa çalışırsansa, niyə biz bütün bu kainatın özünü yaradanın haqqında heç düşünmürsən ki, bəs bu boyda rəngarəng, sünkar insanın qəlbini oxşayan, məsələn, bir gül bağına girirsən ki, çeşidli, heç rəssam o cür. Məsələn, tovuz quşunun, məsələn, quyruğuna bax, nə bilim, uçan quşların o gözəlliyinə bax. Yəni, dərindən insanı valeh edir. Baxırsan ki, bir daşın üstündə, məsələn də, bir çiçək çıxır, qarın içərisindən, məsələn, bir çiçək çıxır. Yəni, o soyuqda, o... Məs, bunların hər birinə, yəni, saysız, hesabsız nümunələr və misallar gətirmək olar.
Yəni rasional bir düşüncə ilə onlar belə adətən deyirlər, ittiham edirlər ki, bu bir fərziyyədir, siz özünüzdən uydurmusunuz. Mən vaxtın azlığına görə biraz dinləyənlər bu barədə düşünsün deyə qısa-qısa keçidlər eləyirəm. Məsələn, mənim ruhum var, amma ruhum nə qədər böyükdür, ruhu inkar eləyə bilməzsən. Amma bir cihaz yoxdur ruhu mənə göstərsin. Mən ağıllı, mən gözümlə ağlı görə bilmirəm. Amma dərk edirəm, məsələn, sən bir məntiqli bir söz deyəndə, bir cümlə quranda, fikir ifadə edəndə sənin şuurlu varlıq olduğunu mən bilirəm. Yəni ki, bir çox şeylər var. Məsələn, ağrı. Biz, məsələn, qəm qüssənin varlığın, əgər bir nəfərin qəm qüssəsi varsa, o gülürsə, biz onun gülməyi ilə qəm qüssəsini bilə bilmirik. Ağlayırsa, ağlamaqla. Yəni, o, belə deyək də, fizikal olaraq, fizioloji baxımdan, iç dünyamızdan çıxıb görünə biləcək hala gələndə biz onu kəşf eləyə bilirik. Amma deyə bilmərik ki, bu gülürsə, onun problemi yoxdur, bu gülürsə, onun ailəsi ilə, övladı ilə, öz canı ilə bir sıxıntısı yoxdur. Yəni, bəzi şeylər var ki, onları anca fizikal olaraq, fizika qanunlarına, elmə, çərçiviyə sığdıraq, sonra qəbul edək deyə bir şey yoxdur. Və büsbütün məsələlərin fonunda bir şey yadıma düşdü. Deməli, bir nəfər bu söhbət zamanında deyir, mən çox isbat eləməyə kainatdan misallar, nümunələr gətirdim. Bu qəbul etmədi. Deyir, yaxınlıqda o bəzən gün kimi aydın olan nələrsə insanlar inad üzündən inkar eləyir. Yəni, realda da belə insanlarla biz qarışırıq. Və azan vaxtıdır fikrimi bitirib. Deyir, yaxınlıqda bir çınar ağacı var idi. Deyir, dedim ki, bu çınar ağacını görürsən, yəni bunun böyüməsində, inkişaf etməsində bu öz-özünə yarana bilər. Bu qayıtdı ki, dedi ki, orada çınar yoxdur. Sən fərz eləyirsən ki, orada çınar var və çınar haqqında təəssürat yaranıb. Deyir, söhbət əsnasında baxdım ki, çınar oradadır da, yəni bunu da inkar eləyirsə, da bu adamla danışmağa dəyməz. Deyir, masanın üzərində onun telefonu var idi. Deyir, əlim attım, onun telefonunu götürdüm, qoydum cimə. Dedi ki, mənim telefonumu ver. Dedim, nə telefon? Sən elə zənn eləyirsən, telefon var. Masanın üstündə telefon. Dedim, necə yəni, telefon mənimdir, sən götürdün qoy. Deyir, dedim ki, sən çınarı gətir qoyura, mən də telefonu qoyacam ora. Bu biraz yumrik olan bir şeydir. Yəni, bəzi bunu ona görə dedim ki, bəzi insanlar gözü görə-görə gördüyünü inkar eləyir. Yəni, kainatda bu qədər, bəs qədər, Allahın varlığını bizə izah et, sənin dünyaya gəlməyin. Məsələn, mən səndən, Mahirdən, bizi izləyən hər kəsdən soruşsam ki, məsələn, babanın babanın babasını görmüşsəm, mən də görməmişəm. Yəni, mən babamı görmüşəm, heç babamın atasını görməmişəm, yəni üçüncü nəsil olaraq da. İndi sən mənə elmi cəhətdən, indi onun heç sümüyü də yox. Ümumiyyətlə, heç qəbri də bəllidir. Elmi DNT analizi ilə sən heç o babı subut eləyə bilməzsənsə, yəni mən onda deyim ki, babam yoxdur, amma mən düşünürəm şuurlu varlıq olaraq, babam olmasaydı, atamın atası olmazdı, atamın atası olmasaydı, misal da, atam olmazdı, atam olmasaydı, mən olmazdım. İlahi qüdrətlə heç, məsələn, Həzrəti Adəmi, Həzrəti İsanı atasız yaradıb, bunlar müstəsna haldır. Yəni, qısa sonda onu izah etmək istəyirəm ki, Allahın varlığını izah etmək üçün kainat bizim üçün elə ən böyük dəlildir, subutdur. Bunun üçün nə Quran, nə sünniyə varmadan belə saysız hesabsız Allahın varlığını izah etmək üçün nümunələr, örnəklər göstərmək olar. Ta azan oldu deyə vaxt az, bilmirəm nə qədər fikrimi ifadə edə bildim. İnşallah ümid edirik ki, qane edici olar. Siz sağ olun ki, hər həftə belə gözəl sosial soru keçirib insanları marifləndirirsiniz. Sağ olun, adı cümənizdən mübarək olsun. Sağ olun. Təşəkkür edirəm.